Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Artsun Havanesyan Ermənistan tərəfinin verdiyi itkilər barədə ictimaiyyətə məlumat verərək əskər analarından üzr istəyib. O qeyd edib, bu dəhşətli müharibədir. Aprel deyil, cəsədlərin toplanması, itkin düşənlərin siyasının hazırlanması üçün böyük qrup fəaliyyət göstərir. Cəbhədə şiddətli döyüşlər gedir. Bu cəsədlərin axtarılmasını çətinləşdirir. Digər tərəfdən, komandirlər də ölənlərlə bağlı statistikanı apara və vaxtında bizə məlumat verə bilmirlər. Ölənlərin siyasi əlimizdə olan meyitlərin əsasında açıqlanır. Düzgün başa düşün, bu tamamilə fərqli müharibədir. Bu sadəcə dəhşətdir. Nə birinci müharibəyə, nə də aprel savaşına bənzəyir. Biz əsgər analarından və valideynlərdən üzr istəyirik. Dünən uğurla baş tutmuş döyüşdən sonra ordumuzun qənimət kimi ələ keçirdiyi düşmənə məxsus rabitə nəqliyyat vasitəsinin əməkdaşımız tərəfindən hazırlanmış video sujetini sizə təqdim edirik. Yəni rabitə üçün nəzərdə tutulmuş texnikasıdır. Görürsünüzsə, bu da belə deyək, işlək vəziyyətdədir yəqin ki. Burada onlara məxsus texniki vasitələr, radio texniki vasitələr var. Bu da bunların deməli texnikalarıdır. Ələk qazları da var burada. Dinc sakinlərə təcavüz edərək bütün dünyanın gözü qarşısında hərbi cinayət törədən Ermənistan öz tarixinə daha bir qara ləkə əlavə edib. Baku FM xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin Twitter səhifəsində yazılıb. Ermənistan işğal etdiyi Dağlıq Qarabağı dərhal boşaltmalı və törətdiyi insanlığa qarşı cinayətin bədəlini ödəməlidir. Ermənistan silahlı qüvvələrində əskər çatışmazlığı ilə əlaqədar olaraq universitetlərin 3-cü və 4-cü kursunda təhsil alan tələbələr də orduya göndərilib. Bildirilir ki, universitetdə təhsil alan tələbələr 2-3 günlük qısa təlimlərdən sonra Azərbaycanın işğal altında olan ərazilərinə göndərilir. Bu da Ermənistan mediasında ciddi narazılığa səbəb olub. Hətta jurnalist Anisa Akyan deyib ki, bu təcrübəsiz uşaqları bilə-bilə məhv etməkdir. Artıq 3 tələbənin ölüm xəbərini eşitmişəm. Azərbaycan ordusunun Qarabağın azadlığı uğrunda apardığı əks hücum əməliyyatı nəticəsində separatçıların liderindən biri olan Yerevan Qaçıyan məhv edilib. Bu barədə Novosti Armeni məlumat yarıb. Bildirilib ki, Ermənistan ordusunun tərkibində döyüşürmüş. Məlumata əsasən, Ermənistan hakimiyyəti döyüşə yeni qüvvə cəlb etməkdə çətinlik çəkir. Ölkə vətəndaşları öz övladlarını döyüşə göndərmək istəmir. Erməni icmasının nümayəndələri də döyüşdən yayınır. Qarabağdan qaçırlar. Millərlə erməni Qarabağı tərk edib. Ermənistan hakimiyyəti onların bir hissəsini Gorusuda yerləşdirib. Dağlıq Qarabağda hərbi əməliyyatların 12-ci günü davam edir. Bugün günortaya qədər Ağdam ərazisinə 350-yə yaxın mərmi düşüb. 27 evə ciddi ziyan dəyib. Onlardan bir neçəsi dağılıb. Bir orta məktəb binası, musiqi məktəbi və tibbi məntəqəsinə ciddi ziyan dəyib. Kəndlərdən birində minik avtomobilinin yanına mərmi düşməsi nəticəsində maşında olan 2 nəfər xəsarət alıb. İmanqulu Bəyli kəndində məskunlaşmış Ağdamda məcburi köçkün olan Qənimət Quliyevin həyətinə də mərmi düşüb. Həyətdəki yarım tikillərə ziyan dəyib və Mercedes markalı minik avtomobili yararsız vəziyyətə düşüb. Hadisə zamanı xəsarət alan olmayıb. Maşın kesti. Zeynep olmasa yolların maşınlar kesti. Zeynep olmasa. Maşın kesti. Fakat'ın maşın kesti.
Xahiş edirəm, maşın keçə bilsin, arxaya durun. Saxla da o yolu bir yerdə saxla buradan çıxar çıxdı. Yalanlar. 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 Yalanlar.
Burada Ermeni var diye burada Ermeni yok. Ermeni ordumuz vuruşur. Bunlar zaten balalar vuruşur. Tamam. Bir de yatırsın aşağıya. Getir prensesin oğlu getsin de iki sene gelir. Ama bunu ölmüş savaşçı. Götürüldü. Ondan sonra Milli Şura'nın Koordinasyon Merkezi'nin üzeri Vidadim İlkemov bir kelime dedi ki, reis, ben hüquqşünasam, hüquqşünas gibi kanunları bilirim. Niye beni sıkırsın? Dediler hüquqşünasana, davay bunu da götürün. Götürdüler, aparıp attılar maşına. Rapardılar. Halledici dönemde, hassas dönemde bu diskriminasiyadır. Bu olmamalı böyle bir şey. Buyurun, özür şahit olursunuz da. Defne gelmişsiniz, sadece normal defne. Emir boy terbiyesi. Afarsınlar da tutmaktan korktu. Hadi gelin çekildi. Hepsen korkacak. Tırsan da olsa bir defa 3 tane 5 tane Gözlerim git. Ama bir imkan vermediniz ki hamı desin ki Qarabağ bizim de 27 ildir. Qarabağ uğrunda mübarizə aparan adamdır. Azadlıq uğrunda mübarizə aparan adamdır. Şəhid kimidir. Apardınız həbsxanaya koydunuz. Orada xəstəlik tapdı. Bir ildir Almanya'da müalicə olunurdu. Gələn kimi də rəhmətə getdi. Qoymuyoruz yola salın da. İnsan kimi yola salın. Bir hörmətimizi bildirək, izzətimizi bildirək. Bu bizim mənəviyyatımıza, hissiyatımıza, insanlığımıza, adamlığımıza vurulan ən böyük zərbədir. Mənəviyyatımıza vurulan ən böyük zərbədir. Buna nə ad vermək olar? Gözəl xanıma bu cür saygısızlık gösterenler her şeyden önce özlerine saygısı nümayiş elətdirdilər. Çünkü Gözəl xanım sıradan bir insan değildi, sıradan bir siyasetçi değildi. Xanım kimi xanım idi, mübariz xanım idi. Onun apardığı mübarizə yolu hamımıza belli. O hələ her bir insanın bir biyoloji yaşı var, bir de mənəvi yaşı var. Gözəl xanımın biyoloji yaşı bugün başa çatsa da onun mənəvi yaşı nə qədər Azərbaycan siyasəti var, orada öz sözlük demiş, insanlar arasında ön cərgədə olub, bundan sonra da olacaq. Gözəl xanım yalnız cismən bizdən alındı, bu qədər. Ruhu şad olsun. Buradan bize tutar lazım değil, tutardan çıkar. Bunlar bana vermiyor. Sayın ben sayın. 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 Dövbat deyici yanında var, bir dövbatın yanında da var, ben oyum var. Özün tarkızat yalandı, siz var, siz var. Üçüncü de...